Mən Şəhid Şükürov Samirin, baş leytenant Şəhid Şükürov Samirin həyat yoldaşıyam. Yoldaşım haqqında çox söz deyə bilərəm, qəhrəmanlıqları haqqında çox danışa bilərəm, amma çox çətindir onu danışmaq, onu itirmək, onun kimi qəhrəman insanı, atanı, ailə başçısını itirmək çox çətindir. Axırıncı dəfə evdən gedişi oktyabrın 25-də oldu. Oktyabrın 25-də İkinci Qarabağ müharibəsində döyüşə gedəndə mən bilmirdim onun getməyini. O könüllü gedib işləməyə. Özü gedəndə də necə gedib? Yəni o elə bil ki, ancaq o intiqam hissi ilə yaşayırdı. Qarabağ qazisi idi. Birinci döyüşlərdə iştirak eləmişdi, Qarabağ döyüşlərində. Orada elə bil ki, o söz vermişdi ki, qucağında şəhid olan komandirinə söz vermişdi ki, sənin intiqamını alacağam. Yəni o demək olar ki, vətəni bizdən üstün tutdu demək olar ki, uşaqlarından, üçdən körpəsindən də demək olar ki, üstün tutdu. Vətən sevgisi var ürəyində. Döyüşdə olanda siz nə əlaqə saxlayırdı və ən çox nədən danışırdınız? Demək olar ki, biz oktyabrın 25-də getdi, noyabrın 1-nəcən danışdıq, sonra dedi ki, əlaqə olmayacaq, biz qabağa gedirik Şuşa istiqamət tərəflərə. Yəni, mən əlaqə saxlayırdı, 10 gün demək olar danışmadı. Noyabrın 10-da onun şəhid xəbərini eşitdiyibiz, yəni 10 gün danışmadı ilə, ancaq 5 gün danışdı, onda da danışanda salam, sağ ol, belə bir şey. Şəhid xəbərini sizə kim çatdırdı və o an hansı hisslər keçirdiniz? Onun şəhid olmağını mən öz yaxınlarından, Samirin öz yaxınlarından eşitdim və bunu mən eşidəndə o günü mən heç bir vaxt yadımdan çatmayacam. Sizə nə tapşırıqları var idi və hansı arzuları var idi? Hansı arzuları ki, siz onu yerinə getirə bilmədən? İnanam da, babacım. O gedəndə mənə deməmişdi, o könüllü getməyini mən bilmirdim. Mən onu çəkdiyi videolarda görəm ki, onun qayıtmaq fikri var idi. Onu heç belə ağılına keçirtməyib ki, o şəhid ola bilər. Ancaq elə qəhrəmancasına baxırsan, çəkdiyi videolarda ancaq qəhrəmancasına danışır ki, qələbə ilə inşallah qaydarıb, bunları paylaşaram YouTube-da, öz səhifəmdə. Yəni, onun heç şəhid olmaq, elə bilirsən ki, heç inanmırdı ki, o şəhid olacaq. Yəni, özün o qədər qəhrəmancasını hiss edirdi o. Elə bilirdi ki, oradan verəncinə də gələcək. Düzdür, qələbə sevincini özü yaşaya bilmədi, amma bizlərə yaşatdı. Yoldaşımız şəhid olandan sonra, ümumiyyətlə sizdə hansı çətinlikləri yarandı? Yoldaşım, ümumiyyətlə gedəndən sonra mən o çətinləri hiss elədim, çox çətinliklər yaranıb. Çünki mən indi həm ata olmuşam, həm an olmuşam. Bu yük doğrudan da çox çətindir. Uşaqlarım atası gedəndən sonra üçü də çox dəyişiblər, həm psixolojiya, həm baxırsan ki, bunların ata qayğısına ehtiyacları var. Çünki elə bir atanı itirmək çox çətindir. Uşaqla uşaq idi, böyüklə böyük demək olar ki, evə hər gün işdən gələndə uşaqlarla yorğunluğu çıxırdı, uşaqlarla oynayırdı, yorğunluğu çıxırdı. Ona görə uşaqlar üçün çox çətindir, atalarını istəyirlər. Hər gün demək olar ki, bunlar atasını istəyir, hər gün. Ata deyir, ata gələcəyi ana sual verir. Ata havalar istəyir, deyir, ata gəlsin. Nuray, ata səni haralar aparırdı gəzdirməyə? Danış hələ biraz onlardan. Qayəndə apardı, dükənə çeyni yələrdi, yox atayırdı. Ata sənə deyirdi, böyüyəndə nə olarsan? Həkim. Ata mənə həmişə gəzməyə aparırdı. Ata mənim istədiyimi edirdi, hər istədiyimi edirdi. Gəzməyə aparırdı? Gəzməyə də aparırdı, hər yerə aparırdı məni. Ata sənə nə deyirdi, nə arzuluyordu? Böyüyəndə nə olacaqsın? Mən fəxr edirəm ki, mənim atam şəhiddir, mən də onun kimi icid olacaq. Mənim xəyallarım vardı, mənim öz dünyam vardı, mənim sevdiyim vardı, mənim
sevgilim vardı. Canım, canım sevgilim, bağışla beni, sen ilte koydun.